Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyâi vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi. Ve men tabiahum bi ihsanin ila yevmiddin emâ ba'd. Bilirsiniz Kur'an-ı Kerim hidayet nurudur. Allah subhanahu ve teala onu bizim hidayetimiz için nazil edip ve Kur'an'da müminlerin kalplerinin hayatı var. Yani ona göre mütlak müminler mütlak Kur'an'a vaxt ayırmalıdır. Kur'an'ı öğrenmelidir, ezberlemelidir. Onun hükümlerini, emirlerini, qadağalarını. Allah subhanahu teala bizim kalbimizi Kur'an'ın nuru ile, bereketi ile doldursun. Uca Allah Nas suresinde buyurur ki, Eûzu billahi mineşşeytanirracim, Bismillahirrahmanirrahim. Kul eûzu bi rabbin nas. De, sığınıram insanların Rabbine. Melikin nas, insanların hükmüdarına. İlahin nas, insanların ilahına. Min şerril vesvesil hannes. Vesvesə verənin. Allah'ın adı çəkiləndə, Allah'ın adı çəkiləndə isə hövlündən geri çəkilən şeytanın şərrindən. Əllədi vesvesu fi sudurinnes. O şeytan ki, insanların kökslərinə vesvesə salır. Minəl cinnəti vannes. Cinlərdən də olur, insanlardan da. Bu Nəs surəsi və onun mənasıdır. İndi biz keçək, baxaq, görək. Şeyh Sa'd Rahimullah Nəs surəsinin təfsirində bizlərə nə faydalar verir? Birinci fayda odur ki, Nəs surəsi Mədinədə nazil olan surələrdəndir. Yəni, surələr bildiyiniz kimi qarışdır. Məkkədə nazil olan surələr var, bir də Mədinədə nazil olan surələr var. Nəs surəsi Mədinədə nazil olan surələrdəndir. Bu surə ümumilikdə insanların öz rəblərinə, öz ilahlarına, öz hökmdarlarına sığınması haqqındadır. Şeytandan, hansı ki o, yəni o şeytan bütün şərlərin, bütün fitnələrin əsası ondadır, o onun səbəbi ilə olur və onun şərrindən, o şeytanın şərrindən Allaha sığınırsan. Hansı ki deyir o, o şeytan insanlara vəsvəsə verir. Burada ayədə gəlir, insanların qəlblərinə, sinələrinə vəsvəsə verir. Yəni, o vəsvəsə nə deməkdir? Yəni, vəsvəsəni necə verir? Onun vəsvəsə verməsi necə olur? Şeyx buyurur ki, o deyir, şərli işləri, pis işləri insanlara gözəl göstərir. İnsanlara gözəl göstərir, onlara bu işləri, pis işləri görməyə onları aktivləşdirir. Onları həvəsləndirir ki, həmən o pis işləri görsünlər. Və pis işləri görmələri üçün də o pis işləri onlara birinci gözəlləşdirir. Və bunun əksi olaraq da gözəl işləri, xeyir işləri pis göstərir onlara. Və həmçinin çalışır ki, maksimum onlara əngəl olsun. Onları bu işlərin eynəsin, yavaşlatsın. Və şeytan, bax deyir, daim bu hal üzərədir. Subhanallahu lazim. Bax, şeytan deyir, daim bax, bu vəsvəsə bu iş üzərədir. Mən nə dedik? Bir, pis şeylər yaxşı göstərir, düzdür. Yaxşı şeyləri də pis göstərir. Və daim bunun üzərində işləyir. Fikir ver. Deməli, insanlara daim vəsvəsə verən, pis işləri onlara yaxşı göstərən, yaxşı işləri isə onlara pis göstərən bir nədir? Düşmənləri var. O da nədir? Şeytan. Və bu şeytanın başqa bir xüsusiyyəti də odur ki, orada deyirik xannəs, vəsvəsə verir. Amma Allahın adı çəkildikdə, Allaha sığınıldıqda qaçır gedir, gizlənir, arxada qalır. Bu da onun xüsusiyyətlərindəndir. Ona görə də bir mömin nə qədər ki Allaha sığınır, şeytan ondan qaçıb gedəcək. Hətta gəlib vəsvəsə verməyə bir fürsət tapsa da, qısa bir müddətlik də olsa, sən Allaha sığınan kimi, Əuzu billahi minə şeytan racim, qovulmuş şeytandan, lənətlənmiş şeytandan Allaha sığınan. Bir dənə bunu deməklə və ya Allaha zikr etməklə artıq o nəyir, səni tərk eləyir, gedir. Və bunu da bizim bilməyimiz nədir? Elhamdülillah. Xeyirdir, bir təskinlikdir, bir müjdədir. Yəni ki, mömin heç nədən qorxmamalıdır. Yəni bilirik, var, şeytan var və bu şərli bir məxluqdur, Allaha asidir, insanlara daim pis şeyləri yaxşı göstərir, yaxşı şeyləri pis göstərir. Amma bizim təskinlik tərəfimiz harada? Elhamdülillah, bizi qoruyan Rəbbimiz var. Biz ona sığındıqda, Allaha sığındıqda şeytanı bizdən dəf edir.
uzaqlaşdırır. Nə qədər ki, yəni qul Rəbbini zikr edir, ona sığınır, şeytan ona nə edir? Uzaqlaşır. Ona görə də insanlara yaraşan, bizə, möminlərə yaraşan odur ki, biz daim Rəbbimizə sığınaq, Rəbbimizi zikrini unutmayaq ki, hətta yəni bu cür bax şeytanın vəsvəsələri, şərləri bizdən uzaq olsun. Allah Azze ve Celle bütün məxluqatın yaradıcısı və idarəçisidir. Və şeytanlar da onlardan biridir. Yəni sən artıq bir qul kimi öz Rəbbivə sığınanda bütün məxluqatı idarə edən, bütün məxluqatın idarəsi, yaratması, idarəsi əlində olan Allah onu səndən uzaqlaşdırmağa da qadirdir. Və səndən onu nə edir? Uzaqlaşdırır. Elə bir canlı yoxdur ki, Şeyx Buruk, elə bir canlı yoxdur ki, onun idarəsi Allahın əlində olmasın. Elə bir canlı yoxdur ki, onun idarəsi Allahın əlində olmasın. Və buna cinlər, şeytanlar və s. heyvanlar, insanlar, bütün canlılar buraya nədir? Daxildir. Qardaşlar, bax burada bir məsələ var. Allah Azze ve Celle bizi nə üçün yaradıb? Özünə ibadət üçün, düzdür? Öz uluhiyyəti üçün. Yəni, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ إِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri ancaq mənə ibadət etsinlər deyə yaratmışam, düzdür? Bax, bu ibadəti gerçəkləşdirmək üçün, bax, yaranmamızın qayəsini, o yaranmada olan qayəni gerçəkləşdirmək üçün qabağımızda əngəl olan şeytanın şərrindən uzaqlaşmağımız lazımdır. Çünki o düşməndir və bizə əngəl olur, mane olur ki, biz o yaradılış qayəsindən uzaqlaşaq. İbadətlərimizdə vəsvəsələrə salır və s. ki, o məqsəddən sənə uzaqlaşır. Deməli, o məqsədi belə yerinə yetirməkdən ötürü, tam yerinə yetirməkdən ötürü bizim o şeytanın şərrindən qorunmamız lazımdır. Bizim o şeytanın şərrindən qorunmamız üçün də yaradana, idarə ediciyə sığınmamız lazımdır. Bax, gör necə bir, belə deyək ki, biz sistematik bir şəkildə bu işlər davam edir. Allah Azze ve Celle bizi yaradıb və bizə özünə ibadət etməyi bizə əmr eləyib və bizi onun üçün yaratdığını əmr eləyir və həmçinin bizə xəbər verir ki, sizə əngəl olmağa çalışan bir imtihan olan, bu da Allahın hikmətindəndir, bir imtihan olan bir şərli bir məxluq var, şeytan. Sənə vəsvəsə verəcək, amma qorxma, o vəsvəsə versə də sən məni zikr etsən, mənə sığınsan, o qaçıb gedəcək. Bax, gördünüz? Yəni, sən artıq biləndən sonra ki, sən nə üçün yaranmışsan, sən Allaha ibadət üçün yaranmışsan, sən bunu gerçəkləşdirməyə çalışırsan, öyrənirsən və s. və bunu da bilirsən ki, bir dənə əngəl də var, bir maniyə var, bunu istəməyən bir məxluq var, asi bir məxluq şeytan, amma çox təhlükəli deyil, yəni möminlər üçün qorxulu deyil. Allaha sığınacam, uzaqlaşıb gedəcək. Yəni onun heç bir gücü, qüvvəti yoxdur, işi ancaq vəsvəsə verməkdir. Ancaq vəsvəsə. O vəsvəsə də sən Allaha sığınan kimi, Allaha zikrinən kimi onu eləyir, uzaqlaşır, gedir. Yəni onun istəyi, arzusu daim odur ki, o insanlarla Rəbbinin arasına girsin, onlara əngəl olsun ki, onlar Allaha zikr edə bilməsinlər. Və həmçinin şeytanın məqsədlərindən biri də odur ki, o bilir artıq. O bilir öz asiliyinə görə, Allaha olan asiliyinə görə bilir ki, o cəhənnəm əhli olacaq, Allahın rəhmətindən qovulub və istəyir ki, özünə yoldaş axtarsın, özünə yoldaş tapsın. Şeytan məhz onu istəyir. Bax, şeyx buyurur ki, "Ən yəcəaləhum min hizbihi liyakunu min ashabis sa'ir." O deyir, istəyir ki, o insanlar ona qoşulsun, onun sözünə, belə deyək ki, vəsvəsələrinə uysunlar və onunla bərabər, onun dəstəsində cəhənnəmin əhlindən olsunlar. Bax, özünə yoldaşlar axtarır. Yəni, onun bizi məcbur etmə, nəyisə məcbur etmə qüvvəti, gücü yoxdur. Allah ona bu gücü, qüvvəti verməyib. Onun işi ancə nədir? Vəsvəsə vermək. Yəni, həmçinin bu vəsvəsə də dedikdə, qardaşlar, az öncə dedik ki, pisi yaxşı göstərir, yaxşını pis göstərir, yəni əngəl olur insana xeyir işlərdə. Bu həm cinlərdən, asi cinlərdən, onlar da ki, hansı ki, iblisin ordusundadır, onlar da şeytan adlanır. Yəni, onlar tərəfindən olur, həmçinin insanlardan da olur. Ona görə deyir, minəl cinnəti və nəs, cinlərdən və insanlardan sığınıram. Yəni, həmən o vəsvəsə verən cinlərdən və insanlardan. Yəni, insanların da içərisində, bax, bu cür xeyirdən insanı məhrum edən, insanı xeyirdən uzaqlaşdırıb şərə yaxınlaşdıran, xeyir işləri pis, pis işləri gözəl göstərən insanlar olur. Və onlar da şeytanın, belə deyək ki, əsgərləri yerindədir. Şeytana xidmət eləyirlər. Şeytanın dostlarıdır.
Rəhmana asidirlər. Allaha asidirlər. Allah subhanahu wa ta'ala bizləri həm cinlərdən olan, həm insanlarda olan şeytanların vəsvəsələrindən, şərlərindən uzaq etsin. Allah subhanahu wa ta'ala bizləri Rəbbimizə muti qullardan etsin. Daim ona sığınmağı, daim ona yönəlməyi bütün qəlbimizlə, bütün ibadətlərimizdə, bütün təvəkkülümüzdə, sığınmağımızda ona yönəlməyi bizləri müvəffəq etsin. Subhanak Allahumma hamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.